Türk dünyasının, Türkiye'nin her bir bazıları yaradılsın ihtiyaç var. Yani neden tutak ki bugün eğer Özbekistan'a, Türkmenistan'a, başka ülkelere tehlike varsa, neden orada Türkiye'nin her bir bazası yaratılmasın yahut birgi hansı bir adımlar atılmasın? Azerbaycan'da biz hesap ediyoruz ki herhalde müeyyen bizim üstünlüklerimiz var. Bunlardan biri oldu ki Azerbaycan'ın güçlü ordusu var ve bu ordu Allah'a şükür son illerde Rusya tesirinden çıkmaktadır ve Türkiye ile birlikte hareket etmeye, Türkiye ordusuyla yeni bir şekilde kurulmak ve inkişaf etmek prosesi güçlenir ve bu ikinci Karabağ Savaşı'nda tecrübesini kazanmış bir ordumuz var. Bu Azerbaycan'ın ciddi bir üstünlüğüydü. Aynı zamanda Azerbaycan Türkiye'nin birliğinin inkişaf etmesi, Şuşa Deklarasyonu vesaire meseleler Azerbaycan'ı bu tehditlerden müeyyen derecede müdafiə edir. Ama çok açık danışsak Azerbaycan bu tehditten dolayısıyla müdafiə edilen amirlerden biri de oldu ki Ruslar olsa gelip oturuplar da Qarabağda. Yani Ruslar bu saatte Azerbaycan'a hərbi qüvvə yeritmek için yeni bir bəhaniyə, yeni bir konfliktə ihtiyacı yoktu. Ama bütövlükdə herhalde bundan ciddi dersler çıkarılmalıdır. Azerbaycan'ın Türkiye ile, Türk Cumhuriyetlerinin Türkiye ile ve diğer Türk Cumhuriyetlerinin alakalar genişlendirilmelidir. Türk bir devletleri birliği yani meselelere daha dikkatli yanaşmalıdır. Bir məqamı da mən qeyd eləmək istəyirəm. Biz Milli Strateji Düşüncə Mərkəzində ilin sonunda müzakirələrdə bir məsələyə diqqət yetirdik ki, ölkədə elə bil ki, o halkında bir söz var, heç kim bir-birinin kitabını oxumur. Elə bir vəziyyət var. İndi hakimiyyət xalqın kitabını oxumur, cəmiyyətin kitabını oxumur, bu ayrı bir məsələ, mövzu. Amma cəmiyyətdə də elə bil ki, müxtəlif qüvvələr, təşkilatlar, qurumlar, insanlar bir-birinin kitabını oxumur, bir-birinin dediyinə diqqət eləmir. Buna diqqət edilməlidir və nümunələr gətirdik ki, məsəl üçün, elə son həftələrdə tutaq ki, o dəyərli intellektuallarımızdan biri Arif Rəhmoğlu təşəbbüs irəli sürdü ki, 7 dekabr parlament günü kimi qeyd edilməlidir. Xüsusən də bu təklif, o yadınızdadır, müstəqillik günü ilə bağlı ki, müzakirələr, diskussiyalar başlandı. Həmin kontekstdə məncə maraqlı bir təklif idi ki, 7 dekabrın parlament günü kimi qeyd olunması elə müəyyən dərəcədə o adların dəyişdirilməsində kompensasiya elə bilir. Yaxud dəyərli politolog, konfliktolog Elxan Mehdiyev var. Maraqlı bir yazı yazdı, müsahibə verdi və orada işğaldan azad olunmuş torpaqlara köçkünlərin geri dönməsinə yönəlmiş təkliflər paketi faktiki olaraq səsləndirdi. Çox dəyərli təkliflər idi. Yaxud tutaq ki, Mehman Əliyev media qanunu ilə bağlı yaxşı yazılar yazdı. Azərbaycanda çörək qıtlığının, çörəyin qiymətinin artmasının müəyyən dərəcədə əsassız olduğunu şərh edən bir yazı yazdı. Niyə biz bu yazılara diqqət eləmirik ki, o yazıların cəmiyyət üçün önəmini vurğulamırıq? Və həmin o tipli yazılardan birində mən indi fürsətdən istifadə edib qeyd eləmək istəyirəm. Tanınmış analitik Ərəşdin Oruçlu. Məlum oldu ki, hələ bu Qazaxıstan hadisələrindən bir neçə həftə öncə yazı yazıb, orada qeyd edib ki, Rusiyanın bu saat hədəfində Ukraynadan daha çox Qazaxıstan. Yəni, bizim bir analitikimiz bunu yaza bilirsə, deməli, bunu dövlət də düşünməlidir, dövlətlər də düşünməlidir. Və indi o bir-birimizin kitabını oxsaydıq, o Ərəşdin Oruçlunun o xəbərdarlığına ki, Rusiyanın hədəfində bu saat əsas Qazaxıstandır, Ukrayna deyil, bəlkə öncədən müəyyən işlər görmüyorlar. Bəlkə Azərbaycan bir qonşu dövlət kimi, Türk Birliyinin üzvü kimi, bəlkə Türkiyə, Türk Dövlətləri Birliyinin aparıcı qüvvəsi kimi danışıqlar apara bilərdi. Orada vəziyyətə baxardılar, hansısa problemlər həm gərginliyin qarşısını alardılar, həm əlavə bir tədbirlər görərdilər, qüvvə yerləşdirərdilər, məsləhətləşmə aparardılar. Bəlkə onda bu hadisələrin qarşısını almaq mümkün olardı. Yəni, mən o bir-birimizin kitabını oxuyaq çağırışını eləməklə, Milli Strateji Düşüncə Mərkəzi adından göstərmək istəyirəm ki, analitiklərin, araşdırma mərkəzlərinin, siyasi partiyaların araşdırmalarına, təkliflərinə, təşəbbüslərinə, eyni zamanda bütövlükdə intellektuallarımızın yazılarına daha diqqətlə yanaşmalıyıq və bir-birimizin
dediklərinə daha çox dəstək verməliyik. Ağlımıza batırsa, inandırıcıdırsa və cəmiyyətimiz üçün önəmlidirsə. Bu məsələyə, mərkəzlərə, araşdırma işinə, analitikaya diqqəti artırmaq lazımdır. Və burada İsa bəy, izləyicilər yazırlar ki, başlar kitab oxumağa yox, rüşvətə qarşı İsa bəy. Və başqa bir izləyicimiz də yazır ki, Muxtar Tağıyev adlı izləyicimiz İsa bəy, dediyinizi qəbul edirəm, yol göstərin. Necə edək ki, Azərbaycan Rusdan qopsun? Yəni, bir çıxış yolunu göstərin. Bu elə sadə bir məsələ olsaydı, bunu qısa müddət həll etmək olardı. Amma təəssüf ki, Əbülfəz İlçi bəyin başladığı, Milli Demokratik Qüvvələrin, Milli Hakimiyyətin başladığı bu proses yarımçıq qaldı. Bilirsiniz ki, 93-cü ilin yazında biz Rus ordusunun Azərbaycandan çıxmasını təmin etmişdik. Və bütün təhdidlərə baxmayaraq, bütün problemlərə baxmayaraq, müstəqil dövlət kimi öz iradəmizi ortaya qoyurduq. Təəssüf ki, sonraki proseslərdə vəziyyət dəyişdi. Azərbaycan MDB-yə daxil edildi, Azərbaycan bir çox məsələlərdə yenə Rusiyanın nəzarətini, nəzarətinə faktiki olaraq razılaşmalı oldu. Eyni zamanda Azərbaycanda 5-ci kolon gücləndirildi. Yalnız son vaxtlar müəyyən addımlar atılmağa başlayıb bu istiqamətdə və bu addımları biz də görürük və müsbət qiymətləndiririk. 5-ci kolon tam da olmasa bir hissəsinin kənarlaşdırılması prosesi olduğu, amma çox azdır. Bu 5-ci kolon qüvvələri çoxdur və əsasən də hakimiyyətdə çox güclü şəkildə yerləşiblər və bu təmizlənməlidir. Ölkə 5-ci kolondan təmizlənməlidir. Eyni zamanda Azərbaycan-Türkiyə əlaqələri gücləndirilməlidir və bu proses bütövlükdə son illərdə yaxşı getsə də bunun yəni şeyi yoxdur, sərhədi yoxdur. Nə qədər çox yaxınlaşsaq, bir olsaq o qədər fayda aldı. Həmçinin də Azərbaycan dünya birliyinə daha sıx əməkdaşlığı qəbul etməlidir. Burada da deyiləsi məqamlar çoxdur. Əsas şərt isə Azərbaycanda azadlıqlardır. Bunlar hamısı bir-biri ilə bağlıdır. Yəni biz bu Qazaxıstan nümunəsində bir daha gördük ki, ölkədə azadlıqların boğulması ilə Rusiya təhlükəsinin birikə olduğu aydın şəkildə ortaya çıxdı. Bir daha təsdiq olundu. Ölkədə azadlıqlar olsa, ölkədə xalqın ərazisi nəzərə alınsa, təbii ki, Rusiya təhlükəsinin qarşısı alınacaq qismən və getdikcə də bütövlükdə o təhlükə aradan qaldırılacaq. Bir anlığa təsəvvür edin ki, Qazaxıstanda Nazarbayev dönəmində, yaxud elə Tokayev dönəmində gerçək bir parlament seçkisi keçiriləydi. Qazax xalqın iradəsini əksirləşdirən bir parlament olaydı. Bu parlament bu böhran şəraitində imkan verərdi mi ki, o da KB-ni dəvət eləsin Tokayev ölkəyə? Xalqın parlamenti. Və parlament imkan verərdi mi ki, bu qüvvələr ölkəyə girib ölkəni o cür aşağılasınlar, təhqir eləsinlər faktiki olaraq? Əlbəttə imkan verməzdi. Və yəni bu özü aydın şəkildə göstərmirmi ki, Rusiya təhlükəsi ilə azadlıqlar bir-birinə bağlı məsələdir. Azadlıq nə qədər çoxdursa, təhlükə o qədər az olacaq. Azadlıq nə qədər azdırsa, təhlükə o qədər çox olacaq. Və bu, təbii ki, bütün postsovet ölkələrinə, o cümlədən Azərbaycana birbaşa aiddir. Azərbaycanda da, keçən söhbətlərdə də mən fürsətdən istifadə edib demişdim, ölkənin problemlərini həll etmək istəyiriksə, başlanğıc nöqtəsi, açar nöqtəsi Azərbaycanda gerçək bir xalqın iradəsini göstərən parlamentin formalaşmasıdır. Azad və ədalətli bir seçki keçirib, Azərbaycanda gerçək siyasi qüvvələrin, gerçək müstəqil ziyalıların, intellektualların, mütəxəssislərin deputat seçilməsi və parlamentdə xalqa xidmət eləməyə başlamasıdır. Bu açar addımdır. Hər şey bu addımdan başlamalıdır və bunu hakimiyyət də dərk eləməlidir. Bu sual verən dostlarımız da, dinləyicilərimiz, tamaşaçılarımız da qəbul etməlidir ki, bu məsələlər Azərbaycanın azadlığına bağlıdır və Türkiyə ilə birliyinin gücləndirilməsinə bağlıdır.